Yarkən məndən tələb olunmuşdu ki, əminamanlıq yaradım. Görülən tədbirlər nəticəsində bütün quberniyadan quldur dəstələri təmizləndi və ləğv olundu. Onların bəzi başçıları öz ayaqları ilə gəldilər. Məhkəmə tədqiqatına və istintaqa qədər pulla zaminə buraxıldılar. Nəticədə xeyli sakitlik yaranmağa başladı. Bu sözləri 1918-1920-ci illərdə fəaliyyət göstərən Azərbaycan Demokratik Cumhuriyyətinin qurucularından biri Fətəli xan Xuskinin hökumətində ilk səhiyyə və sosial təminat naziri olmuş, bir il sonra isə Gəncə general-qubernatoru vəzifəsinə təyin edilmiş Xudadad bəy Rəfibəyli 1920-ci il may ayının 12-sində istintaqa ifadə verərkən demişdi. Təəssüf ki, 1920-ci il aprel ayının sonlarında Azərbaycan 11-ci Qırmızı Ordu tərəfindən işğal edildi və bu işğaldan sonra minlərlə həmvətənlərimiz kimi Xudadad bəyin də həyatı faciə ilə sonuçlandı. Xudadad bəy Ələkbər oğlu Rəfibəyli 1878-ci ildə Gəncədə doğulub. O, Gəncənin məşhur Rəfibəylilər nəslindəndir. Atası Ələkbər bəy Rəfibəyli, el ağsaqqalı, marifçi, Azərbaycanda ilk siyasi partiya olan Difai Partiyasının yaradıcılarındandır. Gəncədəki istedadlı, qabiliyyətli, bacarıqlı uşaqlara ana dilində təhsil vermək məqsədi ilə Türkiyədən müəllimlər dəvət edilməsi, onların xarici ölkələrdə təhsil alması sahəsində çox böyük fəaliyyət göstərmişdir. 1905-ci ilin noyabrından isə ermənilərin bu mahalda azərbaycanlılara qarşı törətdikləri bütün vəhşilikləri birər-birər qeydə almışdı və bunun qəzet səhifələrində öz əksini tapması üçün çox böyük qeyrət göstərmişdi. Xudadad bəy Rəfibəyli Azərbaycanın ilk ali təhsilli cərrahlarındandır. O, Xarkov Tibb Universitetini bitirdikdən sonra 17 il Gəncə Xəstəxanasının baş həkimi və Həkimlər Cəmiyyətinin sədri kimi çalışdı. Söz verirəm ki, daxil olduğum silkin şərəfini qətiyyən ləkələməyəcəyəm. Bu adam son dərəcə elmi biliklərin artırılmasına səy göstərən, peşəkarlığını yüksətməyə çalışan bir adam olmuşdu. Ona görə də 1912-13-cü illərdə Sankt Peterburq şəhərindəki İmperator Klinik İnstitutunda 12 ixtisas üzrə dilləyici kursunu yenidən davam elətmişdi. Onun Gəncədəki fəaliyyəti isə xüsusilə böyük olmuşdu. Çox ədalətli, humanist, insanpərvər, həm də qətiyyətli adam olduğu üçün 1909-16-cı illərdə Xudadad bəy Rəfibəyli fəxri barışıq hakimi vəzifəsinə təyin olunmuşdu. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cumhuriyyəti qurulduqdan sonra Xudadad bəy bir sıra mühüm vəzifələrdə çalışdı. Xudadad bəy Azərbaycan Cumhuriyyətinin Səhiyyə və Sosial Təminat Naziri təyin edildikdən sonra onun bütün diqqəti Azərbaycanda səhiyyə ocaqlarının artırılmasına, epidemiya və digər xəstəliklərlə mübarizəyə həsr edildi. Onun göstərişi ilə ölkə ərazisində pulsuz müalicə göstərən bir neçə xəstəxana açıldı, kənd yerlərində yeni müalicəxana və felşir məntəqələrinin tikintisinə başlandı, ekspertizalar üçün laboratoriya təşkil olundu. Gəncə yaxınlığındakı Zurnabad kəndində isə taun əleyhinə stansiya yaradıldı. Ancaq təəssüf ki, nəzərdə tutulan işlərin hamısını görmək mümkün olmadı. 1918-ci ilin dekabrında Xuskinin hökuməti istifa verdi və Xudadad bəy də həmin hökumətin bir üzvü kimi vəzifəsini tərk etdi. 1918-ci ilin dekabrında yenidən Azərbaycan hökuməti təşkil olunarkən, həm də qaçqınlar probleminin ağırlığı nəzərə alınaraq bu Səhiyyə və Himayəçilik Nazirliyi ayrılmışdı. Ayrıca bir Səhiyyə Nazirliyi yaradılmışdı və Xudadad bəy Rəfibəyli bu Səhiyyə Nazirliyinə rəhbərlik eləmişdi. 1919-cu ildə Xudadad bəy Gəncə quberniyasının general-qubernator vəzifəsinə təyin edildi. Gəncə quberniyası o illərdə heç də sakit bir əyalət deyildi. Kəndli çıxışları, əhalinin vahimiyə salan quldur dəstələrinin özbaşınalığı, heç bir hakimiyyəti tanımayan anarxist qrupların mənəm-mənəmliyi Gəncədə həyatın ahəngini pozurdu. Xudadad bəy az bir vaxtda Gəncə və Gəncə ətrafında əminamanlıq yaratdı. Bu zaman onun şəxsi nüfuzu daha da böyük rol oynadı. 1920-ci il aprel 28-də Azərbaycan Demokratik Respublikasının süqutundan 2 gün sonra
Xudadad bəy Gəncə general qubernatorluq vəzifəsindən istifa verdi. Onun qubernator kimi son dəfə imzaladığı sənəd isə əslində birlikdə işləmiş olduğu adamlara müraciət idi. Xudadad bəy yazırdı. Qubernator vəzifəsini tərk edərkən mənimlə çalışmış qulluqçulara, çəkdikləri zəhmətlərə və qeyrətlə işlədiklərinə görə səmimi minnətdarlıq etməyə özümə mənəvi borc bilirəm və ümidvaram ki, onlar Azərbaycan Respublikasının tərəqqisi və çiçəklənməsi naminə öz vəzifələrini indən belə də vicdanla və səylə yerinə yetirəcəklər. Xudadad bəy 1920-ci il mayın 12-sində həbs edildi. Gəncəllər həyəcan içində idilər. Şəhər qaynayıb qarışırdı. Rəfibəylinin Bakıya göndəriləcəyi barədə xəbər dəmir yol stansiyasına minlərlə adam toplamışdı. 1920-ci ilin aprelin sonlarında Azərbaycan 11-ci Qırmızı Ordu tərəfindən işğal edildikdən sonra 10 minlərlə azərbaycanlı kimi Xudadad bəy Rəfibəylinin də həyatı faciə ilə başa çatdı. O həbs olunaraq Bakıya gətirildi. Bu dövrdə Gəncədə olan ermənilərin yazdığı danoslar və verdiyi yalan ifadələr də onun həyatının sonluğunun belə faciə ilə qurtarmasına təsir göstərdi. Xudadad bəyi bir neçə maddə ilə mühakimə etdilər. Bunların arasında 298 sayılı iş üzrə erməni kəndlərinin yandırılması və erməni əhalisinə divan tutulması da var idi. Əlbəttə, bu iftira idi, bu cinayət işi bir neçə erməninin yalan ifadələri əsasında qaldırılmışdı. Xudadad bəy Rəfibəyli özünü bu şəkildə müdafiə etdi. Mənim barəmdə irəli sürülmüş ittihamla özümü təqsirkar hesab etmirəm. Sənədləri, əlimdə olan bütün sübutları təqdim edə bilsəydim, aydın olardı ki, mən təqsirkarım.